Rəşadətli Azərbaycan ordusu Xocavəndin Meç, Tağlar, Salakənd, Zoğalbulaq, Aragül, Tağavart, Böyük Tağavart, Zərdanaşin, Şəhər, Xocalı Şuşakənd, Muxtar, Daşaltı, Füzulinin Aşağı Güzdək, Qovşaltı, Mirzə Camallı, Şəkərcik, Mərdinli, Şıxlı, Qaraməmmədli, Dövlətyarlı, Hacılı, Hüseynbəyli, Saracıq, Zəngilanın Sobu, Qaragöz, İskəndərbəyli kəndlərini, Bartaz qəsəbəsini, Bartaz strateji yüksəliyini, Sığırt yüksəliyini, Şükürataz yüksəliyini və əlavə 5 atçı strateji yüksəliyi Cəbrailin Qalacıq, Molla Həsənli, Əskərxanlı, Yuxarı Nüsüs, Aşağı Məlikli, Niftarlar, Qərər, Çələbilər, Qubadlının Qaramanlı, Xəndək, Həmzəli, Mahrızlı, Hal, Ballıqaya, Ulaşlı, Tinli, Xocahan, Boynukər, Qaraqoyunlu, Çərəli, Laçının Güləbrüt, Səfiyan, Türklər kəndlərini işğaldan azad edib. Bu barədə məlumatı ölkə başçısı İlham Əliyev özünün Twitter səhifəsində paylaşıb. Bu günün ümumilikdə isə Laçının 3, Füzulinin 21, Xocalının 7, Xocavəndin 13, Cəbrailin 8, Qubadlının 15, Zəngilanın 2 kəndi. Ümumilikdə isə 71 kənd işğaldan azad edilib. Eşq olsun Azərbaycan ordusuna. Yaşasın Azərbaycan.